aldı. Hiç de olmaz. Teşekkürler. Çok sağ olun. Var olun. Hoş geldiniz. Sefa getirdiniz. Çok teşekkür ederim. Çok sağ olun. Var olasınız. Sağ olun. Aydın olsun. Çok teşekkür ederim. Çok sağ olun. Her vaktiniz için. Ne güzel. Hoş gördük sizleri. Hoş geldiniz. Yayın en güzel günleridir. İstirahat mekanlarında bizi seyreden insanlar, evlerde var, hele ki işleyen insanlar var. Onlar bilirim ki istirahat etmirler, işleyirler, çalışırlar. Hasta kanallarda, ne bileyim, büyük müesselerde, her yerde Allah'a şükürler olsun ki televizyon var ve bizi seyrediler. Her birinize güzel iş günü, iş haftası arzuluyoruz. Can sağlığı arzuluyoruz, güzel ehva ruhiye arzuluyoruz. Yayın dadını çıxarmağı sizə arzuluyoruz ürəkdən, inşallah. Biz mütləq yaxşı istirahat etməliyik. İstirahat etməyin meyarı yoxdur. Hələ bir cür istirahat edir. Adam var ki, sərin yerdə uzanıb ağacın altında kitab oxumaq onun üçün böyük bir istirahatdır. Adam var ki, məsələn, ailə üzvlərini götürür. Buyurun, gəlin doktor, dəniz kənarına gedir, bir qarpız kəsir, pendir, çörək, onun üçün böyük istirahatdır. Adam var ki, nə bilim, pulu var, imkanı var, gedir, nə bilim, hansısa bahalı otellərdə qalır, ondan sonra qlamur həyat yaşayır. Onun üçün istirahatın forması elədir. Məsələn, mən sıxılaram. Siz necə istəyirsiniz istirahatını? Mən deyəcəm birazdan. Hə. Və ona görə kim necə istəyirsə, o şəkildə istirahat etsin. Mütləq, yenə deyirəm, lazımdır. Orqanizm, bax, nə qədər vaxt çalışır. Və ilin müəyyən vaxtlarında istirahat etmək lazımdır ki, yeni iş mövsümündə iş potensialı yüksək olsun. Dostlar, bugündən bir gözəl qız bizimlə birlikdə olacaq. Bu gözəl qızın adı Məryəmdir. Görün, Məryəm, Məryəm! Məryəm, dilimə yoluşur, dilimə yoluşur. Hoş gördük hamınızı. Gününüz hoş geçsin. Gördüyünüz gibi çok gözəl qızdır. Ümid edirəm ki, necə? Ha, ümid edirəm ki, siz onu qəbul eləyəcəksiniz, sizin əziz, sevimli aparıcılarınızdan biri olacaq, inşallah. Mən belə hesab edirəm, çox istiqamlı qızdır, mən dünən ondan söhbət elədim. Və onun intellektini çox bəyəndim, insanpərvər qızdır, çox mərhəmətli qızdır. Uzun sözün qısası, elə əsl mən deyən bir xarakterə sahibdir. İndi bilmirəm, ilərləyən günlərdə buynuzlarını çıxaracaq, onu da deyə bilmərəm. Görünən odur ki, yaxşı qızdır. Uğurlu olsun, buyurun. Təbii ki, təzə-təzə hiss olunur ki, sıxılır, amma maşallah. Onun gözləri ilk gündən məni valih eləyib. Hə, doğrudan. Çox gözəl gözləri var. Siz nə deyə bilərsiniz Məryəm haqqında? Elə bir qanınız qaynamadan mı sizin? Mən çox bəyəndim. Bir necə gündür. Əvvəlcə də biz çox bəyəndim. Bəyənirsiniz. Bunlar arzularam. İnanıram ki, sizin yanınızda daha da... Bəli, yetkinləşəcək, yetişəcək. Sizdən öyrənəcək, bəhrələnəcək. Pərvanə xanıma da uğurlar arzulayırıb. Pərvanə xanım hal-hazırda xarici ölkə, Avropadadır hal-hazırda. Ona görə, yəni ki, bu baxımdan biz Məryəm xanımla işləyəcəyik inşallah. Siz nə fikirləşirsiniz? Həm də çox bir psixolog olaraq bunu deyəcəm, duruşu artıq özgüvən məsələsi var burada. Özgüvəni yaxşıdır. Mən düşünürəm ki, insanın özgüvəni olanda və sizin kimi insanların da yanında olduqda bu çox uğura uğur qatacaq. İnşallah, inşallah, inşallah. Buyursan, salamla tamaşaçıları. Xoş gördük hər kəsi. Gününüz xoş keçsin. Belə, ümid varam ki, razı qalacaqsınız. Balaca özün haqqında məlumat ver. Kim, harada böyümüsəm, hansı şəhərdə anadan olmuşam? Bakı şəhərində anadan olmuşam, 2001-ci ildə. 2001-ci il təvəllüdlüdür. Neçə yaş olur? 23 yaş olur. Hə, 23 yaş. 23. Aha, bəli, buyurun. Səs gəlmir deyirlər. Hə, sonra? Bakı şəhərində anadan olmuşam. Nərmanov. Qızın səsini eşitmirək, tamaşaçılar. Biraz zala, aha, hə, bax, artıq eşitirək, buyurun.
2001-ci ildə Bakı şəhərində anadan olmuşam. Nərmanov rayonu 45 sayılı tam orta məktəbi bitirmişəm. 2018-ci ildə Bakı Dövlət Universitetinin Filologiya Fakültəsinin Fransız dili və ədəbiyyat ixtisasına qəbul olmuşam. Nə gözəl, fransız dili. Bəli. Keskösi, s'il vous plaît, bonjour, ürəngə. Mənə bax, bax, mənim xasiyyətim, gəl şəhətin şumda kəsək sayılır. Mənim xasiyyətimdə müəyyən məsələlər var, prinsipə iynəli hərdən olur ki, var da, indi bu sir deyil, heç kimə deyil. Birdən təbii gəldi, o ki, gəldi ki, ya mənim boğazım, onu deməsəm ürəyim partlayar. Gərək nə isə, məsəl üçün, arada ola bilər ki, bizim fikirlərimiz haçalansın, ondan sonra, nə bilim, ağlayıb elib çıxıb getməyəcəksən, bax, bu başdan mən işim bilir. Yox, yox, uşaqlıq eləmək yoxdur. Çox gözəl. Mən əslində Məryəm üçün Məryəm xanım Özgür bəyin yanında öz karyerasını başlayır və buradan inşallah yüksəlmə doğru. Həqiqətən. Allah sizi var eləsin. Ən gözəl praktikanı sizə elə doğru yerindən başlayır. Vallahi irəli bir iki işləsə özü sərbəst verilişlər açacaq. Ondan sonra aparıcı, yani, tanımış aparıcı. Tarixçiyə baxsa, əlbəttə, əlbəttə. Elgiz bəyin yetişdirdiyi kadrlar, həqiqətən jurnalist kimi aparıcı kimi qədər insanlar var ki, professional bu günləri ortamdadırlar. İndi bilən bilir, bilməyən də yenə Allah bilsin. Amma Pərvanə xanımdan sonra biraz uyğunlaşmaq çətin olsa da. Hə, bir balaca var. Zaman-zaman əslində özündə məhsuldur. Əslində Əgiz bəy, Məryəm xanım ARB-nin mətbəxində bişmiş bir kadrdır. Biz onu digər verilişlərdə görmüşük. Digər verilişlər yazılı gedirdi, amma bu canlıdır. Canlı. Mən ümid eləyirəm ki, o burada da özünü doğruldacaq inşallah. Nəticə etdim, görmüşsünüz ki, siz bu? Hava durumunu deyəsən aparıqdır. Hava iki ay təzədir, hava. Nə qədər olmasa, yəni ən azı, bilirsiniz, kameranın qabağına çıxmaq çox böyük həyəcandır və cəsarət tələb edir. Hava deyil, düz deyilsən. Nəticə itibarilən bu qız, mən ümid edirəm ki, Məryəm xanım, belə deyək də, sizin yanınızda bir brilliant kimi cilalanıb daha gözəl parıldayacaq. Çox teşəkkür edirəm, Rabim bəy, çox sağ olun. Havadan öncə bu efirə çıxmışdım, ondan sonra. Hətta. Havaya başladım, bəli. Yaxşı. Bəli. Deməli, havadan öncə... Sən gəlmişdin seçim... Mən gördüm deməli, havadan öncə daha havalı başlayırdı. Birinci işini burada başlayır. Görsünüz, necə sonra bu hava. Birlişin ayağı da düşüb ona. Bəli. Xeyli olur. Uğur olsun, Məryəm. Uğur olsun, gözəl, kızım. Məryəm, təbrik edirəm səni. İnşallah yaxşı olar. Dostlar, bugün çox dəyərli bir insanın, bizim sənət camiyəsində olan, bütün hər kəsin əzizi olan, sevimlisi olan, çox peşəkarcasına rəhbəri olduğu teatra rəhbərlik eləyən Azərbaycan Dövlət Akademik Musiqili Dram Teatrının rəhbəri Əli Qismət müəllim Lalayevin bir doğum günüdür. Təbrik edirik, istəyirəm alqışlayaq Əli Qismət müəllimi. Təbrik edirik Əli Qismət müəllim sizi. Var olasınız hər zaman. Və sizin yüksək potensialınız, teatr və kino sənətinin yüksək biricisi olmağınız, aktyorlarla gözəl iş qurmaq qabiliyyətiniz, zövqünüz, bütün bunlar demək rəhbərlik etdiyiniz teatrın öndə olmasına gətirib çıxardıb, tamaşaçı ilə həmişə doludur sizin zallarınız, bu çox böyük göstəricidir. Həmişə belə dinamik olun, həmişə belə gənc olun, həmişə belə yüksək potensiala sahib olun. Doğum gününüz mübarək olsun. Dostlar, çox istedadlı, çox istedadlı meyxanaçı müğənni Vasif Əzimovu dəvət edirəm alqışlarınızla. Çoxdan görüşdük, Vasif. Hoş gəlmişsən, necəsən? Nə var, nə yox? Hoş gəldin. Ayə günə dönmüşsən, ay Vasif, sən çoxdandır görmürük. Qıtır. İşlərin necədir? Çox sağ olun, var olun. Salamlayıram bütün tamaşaçılarımızı, ekran qarşısında əyləşən və studiyada olan tamaşaçılarımızı və qonaqlarımızı. Xoş oldu, çoxdandır görüşmürük. Bir gün qəşəng ifalar səsləndirərsən. Ümumiyyətlə, Vasif sevilən bizim müğənnidir, meyxanaçıdır. İnsanlar onu çox sevirlər. Mən bunu səhər-səhər verilişindən bilirəm. Və bu qadınla sizi nə birləşdirir Şailə xanım? Siz tanışdınız. Məclislərdə olmuşuq, əlbəttə ki. Aynur Qafarlı Şailə xanım gəlsin. Mən elə bilirəm, səninlə gəlim o. Yox, yox. Bəs deyir, mən dəyişmək istəyirəm, deyir. Dəyişmək eləyərik də. Ha? Dəyişə biləcəksiniz? Yəqin ki. Vallahi, mən elə bilirəm, sən özün demirsən ki, mən o xanımla
değişmelerim var? Yok, yok ha. Ama doğrudan da öyle hoş oldu, yaxşı oldu. Tanıyırsınız yani birbirinizi, çok güzel. Demek siz alimsiniz. Evvelce ben icazı verirse salamlayayım. Buyurun. Biz izleyenleri. Deyim ki size minnettirli gülden salamlarım var. Dağdan, düzden, dereden, çölden salamlarım var. Neyir dedi hal ehval, düşmesin hiç gelbe hal. En şirin, en şeker bal, dilden salamlarım var. Menem salam getiren, derdi gemi itiren, mert oğullar yetiren. Elden salamlarım var. Elimin mert oğullarına, mert kızlarına salamlar olsun. Çok teşekkürler. Var olasınız. Süper. Eyleşin, ayaksında kalmayın. Ne güzel. Bu arada görürüm, kese eli dolu gelmiş. Samir'e onsuz da çörek veren kız olup hemşe. Samir'e, canım benim. Samir'e hanım. Ne meseledir? Hediye ne? Çok sağ ol, çok teşekkür. Əziyyət çəksən, sən bilirsən ki, ömrüm boyu mən səndən heç nə ummamışam. Bax, yox, sən ummağından söhbət getmir. Ha, salamlayırıq hamını, salamlar olsun. Ummağından söhbət getmir. Amma da, özün yox, ikisi de eynidir. Özün rica eləsə ona görə daha qəbul edir. İkisi de eynidir, yani ikisinizdə de eynidir. Çok yani. Qəşəng, çok teşekkür ederim. Heç birinizdən ayırmamışam, çünki ikiniz de hamınız mənim ürəyim sizdə. Yani mən sizi çok sevirəm. Bəs nədir, səbəb nədir? Çok sağ olun. Aha. Mən doktorun yanında oldum. Allah səndən razı olsun, Ayilgiz. Yani sənin verişin bir çox insanlara buradan belə deyik, yol açır, göstəricidir. Hamı maşallah burada həm sağlamlığına qovuşur, həm tanınır, həm şükürlər olsun. Vüsal doktordur mənim, belə deyək, bu çiğnim, qolum, sağ qolum qalxmırdı. İndi maşallah olsun. Ay maşallah, alqışlayaq, bravo! Olum tərpənmirdi, yəni ağrıdan belə deyək, bütün günü belə tutub dururdum. Elə bir prosedurla, bir prosedurla. O gibi verilişdə qaldı. O görüntülər var, qolum qaldıra bilmirdi yazdı. Bir iğnə ilə. Oxlu da, hə, belə. Bir iğnə ilə, maşallah olsun ki, artıq bu ağrılar keçib. Bir yüngülvari burada damarda qalıb. O da indi yavaş-yavaş dərmanlarımı içirəm. Əsas qaldı sanırım. Bəli, bəli. Qaldı görməli, belə belə. Və əsas Allah'a şükürlər olsun ki. Çox gözəl. Yəni, rahat iş görürəm. Yaxşı eləyirsən. İşə götürürəm, amma hələ ağır götürmək olmaz. Doktor yazıb ağır olmaz. Çox sağ olun, doktor. Çox təşəkkür edirəm. Ümumiyyətlə, sizin verilişiniz bir nömrə olduğuna görə, doktorlarınız da bir nömrədir, psixologlarınız da bir nömrədir, maşallah ekspertləriniz də və qonaqlarınız da. Çox təşəkkür edirəm, çox sağ olun. Bir nömrədir. Allah sizi var eləsin, çox sağ olun, bunu siz deyirsiniz. Çox təşəkkür edirəm, çox sağ olun, Samirə xanım. Hə, canım, necə istəyirəm, öpürəm. Həmişə sağlam ol, həmişə belə gümrah ol, demək bizim çox dəyərli Vüsal həkim haqqında daha uzun uzadı, mən nə qədər danışım. Ağrılar çox çətindir, insanlar bədəni ağrıyır və bura xərçəng xəstəliyi səbəbilə yaranan ağrılar da aiddir. Bizim doktorumuz bütün bu ağrılardan insanların canını qutarır. Yəni, harada olursa olsun, ağrı ilə yaşamaq nə deməkdir? Vasif, 5 günlük dünyada, düzdür. Biz bu dünyaya gəlmişik ki, insan kimi yaşayaq, həyatın gözəlliklərini görək, təbiət gözəlliklərini görək, çıxaq istirahat eləyək, nə bilim, məclisə gedək. İstədiyimiz kimi oturaq-duraq, bu ağrılar olan istil baş ağrısı, diş ağrısı, göz ağrısı. Yəni, insan heç nə eləmək istəmir. İnsan həyatdan eləmək üçün bezir. Və mən çox təəssüf edirəm ki, biz indiyə qədər, bəli, belə vətəndaşlar var ki, bu üzrə mütəxəssis olduğundan xəbərsizlər. Bizim dəyərli doktorumuz bu məsələlər üzrə mütəxəssisdir, biləsiniz. Sanakin prosedurunu da həyata keçirir. Kök hüceyrə prosedurunu da həyata keçirir. Kök hüceyrəni ilk dəfə Azərbaycan gətirən həkimdir. Bunun üçün onun böyük laboratoriyası var və Eyvazov Ağrı və Kök hüceyrə Mərkəzinin rəhbəridir. Yerləşik şəhərin mərkəzində Elmlər Akademiyası metrosunun yanında klinikanın adı Uni Klinika. Bizim aksiyalarda orada olur. Canınızı bu ağrılardan qutarın. Xərçəkdən da yəni əziyyət çəkənlər onun da ağrılarından canınızı qutarmaq istəyirsinizsə, bizim dəyərli doktorumuza müraciət eləyin. Biz demək gedəcəyik Lənkərana. Əziz Lənkəran, Astara, Masallı cəmatı, xəbəriniz olsun. Bu ayın 20-si, 6-cı günə düşür. Bu ayın 20-si. Midlandiya klinikasında olacaq inşallah. Bəli, bax yazılıb. Demək Lənkəranda xroniki baş ağrıları, diz və qalçanın asterozu, xərçəng xəstəliyi səbəbindən yaranan ağrılar, ümumiyyətlə bütün ağrılarla bağlı. Oyna ağrıları, fərq etməz. Bəli, oyna, diz ağrıları, fəqərə ağrıları. Yırtıq səbəbindən və yaxud da üzdə olan üçlü sinir ağrıları, istənilən problemlər, nə ağrı, xronik etməyən ağrı varsa,
İnşallah. Mən uzun müddətdir Cənub bölgəsindən insanlar müraciət edirlər. Doktor, bizim tərəfə niyə gəlmirsiniz? Vallahi həqiqətən uyğun bir klinika taxmaq bəzən bizim şərtlər daxilində çətin olduğu üçün. Amma bir uyğun klinika müəyyənləşdirmişik. Medlandiya klinikasında olacaq inşallah. Sadəcə müayinələri orada keçirəcəyik. Müayinə əsnasında əmələ çıxarsa ya Bakı dəvəti olacaq, ya digər prosedurları orada icra etmək şansımız olacaq. Buyurun, gəlin. İnşallah. Bizim gözəl canlı siz gəlin, tez bu kişini biz qəbul edək. Tez gəlin, əmi. Yazıq gələ bilir ki. Və çiyinlə bağlı qısaca bir demək istəyir misin? Özümüzə də uyğun deyiliriz. Seyran əmi, xoş gəlmişsiniz. Ağrılarınız hardadır? Ayaqlarınız ağrı. Neçə yaşınız var? 63. Hə, doktorumuza müraciət etmək istəyirsiniz. Qəbul edək, doktor. Ayaq dediyimiz yəni dizdə, topuqda harda ağrım var? Dizdə, əsas. Dizdə. Gəl. Dizdə yox, bax bura. Hə, dizdə. Yox, güclə. İnşallah, qəbul edirik sizi. Əyləşin, Allah var eləsin sizi. Dostlar, yazın, telefon nömrəsini yazın doktorumuzun. 0-077-311-88-66 0-077-311-88-66 Və inşallah bir də gəzişmə eləyəcəyik. İnşallah. İlərlər dəqiqələrdən. Oldu, təşəkkür edirəm. Vasif, gözəl bir mahnı gəlsin səndən. Çoxdan da görüşmürük. Suallarım var, səndən soruşmaq istədiklərim var. Buyur. Vasifin səsinin rəngi çox gözəldir. Mən çox bəyənirəm onun səsinin rəngini. Və meyxanaçı kimi başladın, hə Vasif sən? Hə, meyxanaçı kimi başladın, sonra mahnılar yazmağa başladın. Mən paraleldə həmişə oxumuşam da, meyxana deyən vaxtlarda da həmişə oxumuşam. Ən məşhur meyxanan hansı idi sənin? Meyxana yoxsa mahnı? Deyəm mahnı, meyxana, hə, mahnı deyək, mahnı. Çoxdan oldu, mən Can Yanar oxumuşdum mən. Yağan yağış, göz yaşım, sonra o vaxt partladmışdı, bir dənə mahnım vardı. Dərdimi dinlə var. Hə? Dərdimi dinlə. Ay sağ ol, dərdimi dinlə. E, o biraz bu tərəfindir. Məncə anlayanlar 15-ci ilin zalındır. Yağan yağış 15-ci ilin. Hə, çox gözəl. Sən meyxana xoşlayırsan, Məryəm? Heç oxşamır. Tərzin deyil. Hə? Heç oxşamır. Tərzin deyil. Bəli, Bakılısan, Bakılı balasısan, sən meyxana xoşlayırsan. Bakılı deyiləm mən əslində. Sadəcə Bakıdan adan olmuşam. Bəli, Qarabağlıyam. Hə, Qarabağlısan. Qarabağın gözəli, ay qız gəzmə aralı. Təb gəlir, bey, təb. Vaxtında oxumadın. Gördüm səndən, hə? Vaxtında oxumadın, deyil. Vaxtında oxumadın. Dürən, mənə test elədilər də burada. Müəllim gəlmişdi, intiqam müəllim. Test elədi, testdən 5 aldım. Yox. Çünki mən musiqini sevmişəm həmişə. Çünki mən görürəm burada o ulduzlar ki, gəlir. Və diqqətlə müşahidə edirəm. Mən də az çox konservatoriyada xanəndələrə dərs deyirəm. Ona görə mən fikir verirəm sizə, siz o qədər dəqiqdir. Zülfiyə xanım, bilirsiniz, mən sizə bir söz deyim. İnsan heç vaxt məlumatı olmayan mövzuya gərək başını soğuxmasın. Sonunda qızaracaq, utanacaq, ayıb olacaq. Musiqi böyük dəryadır. Və sənin əgər bu dəryadan anlayışın yoxdursa, çəkil dur qıraqda. Həyatı boyu dini mövzulara mən toxunmaram. Heç vaxtı. Çünki mən utanaram, bilmirəm, bilgim yoxdur. Hərdən insanlar elə bilirlər ki, televiziyaya çıxan aparıcılar, ondan sonra ekspertlər hər şeyi, %100 hər şeyi bilirlər. Xeyr, hər həyən özünün birinci maraq dünyası var. Məsələn, din məsələsində mən həmişə susuram. Heç də danışmam, sakitcə. Çünki deyirəm ki, birdən danışaram, nəsə deyərəm. Səhv deyərəm, yəni ki, olmaz. Yəni, musiqi həqiqətən də gözəldir. Musiqi bir elmdir. Bu incisənədin ən, necə deyim, populyar, ən sevilən bir növüdür. İncisənədin müxtəlif növləri var, amma musiqi həqiqətən də çox populyardır. Və gözəl müğənnilər, istedadlı insanlar da bizim elişimizə gələndə biz çox sevinirik. Belə. İndi bu meyxanaçı müğənni, neçə nəfər adam var bizim bu camiyədə? Bilirsən sən sonra? Axır vaxtlar çoxdur. Axı vaxtlar çoxalıb. Bu nə, niyə belə oldu ki, meyxanaçılar hamısı başladılar, gör, istedada baxır. İndi mən istəyirəm ki, hə, musiqi təqdim edim. Ona görə gələk, mənim istedadım olsun. Bu bizim vətəndaş olaraq doğrudan yaralı yerimizdə. Bəzən bazar, toy bazarını tutmaq üçün bəzən səsi uyğun olan, olmayan kəslər müxtəlif janrlara müraciət edir. Meyxana bizim qədim bir Şifahi ədəbiyyatımıza daxil olan bir sənət mi deyək? Əslində meyxana bilirsiniz necə olub? Mən sizə deyim. Meyxananı bəzi adamlar elə bilirlər ki, söhüş, təqqir,
tərbiyəsizliyi təbliğ edən bir nətər deyərlər, bir qoldur, bir xeyr. Əslində bu belə deyil. Meyxana, bilirsiniz nə olub? Keçmişdə ta qədimdən insanlar baş ətrafında baş verən o yaramazlıqları, ondan sonra hansısa məsələn hadisələri onu birbaşa deyə bilmirdilər. Bəli, onu sarkazm şəklində meyxana dilindən deyərdilər. Məsələn, qazi aldı 2 küp yağı, nə bilim, hansısa vətəndaşı məsələn hüququnu pozdu. Satirik formada onu dillə deyərdilər xalqın arasında. Ona görə meyxana ildirim sürəti ilə bütün azərbaycanlıların xalqın arasında, yəni İranda da var meyxana, məsələn, onlar da bilirlər meyxana nə olduğunu. Yəni əslində meyxana belə olur. Bir təsir qüvvəsi, onun təsir qüvvəsi. İnsanlar o vaxt televiziya yox idi, radio yox idi. Harada otururdular insanlar? Təbii ki, ya çay evlərində otururdular, ya indi meyxana adlandırdılar, hardasa məclislərdə. Və orada onlar tənqid edərdilər. Onlar, məsələn, baş verən yaramazlıqları, ətrafda baş verən haqsızlıqları, məsələn, meyxana ilə tənqid edirlərmiş. Olmadıqları üçün, qadağalar olduğu üçün. Çox üzrəm, qısaram. Afət! Afət də oynamaq istəyirdi, heyf. Eyb yox, birazdan yenə oxuyarsan. Afət çatdıra bilmədi. Elə çatdıra bilmədi, hə. Elə attı ki, özünü meydana. Mahnı bir. Hə, Allah hamımızın üzünü güldürsün. Çox gözəl. Afətin bir belə həyat sevər olması, belə nətər deyərlər, potensialın bərpa olunmasına borçludur bizim dəyərli doktorumuza. Allah ona can sağlığı versin. Ömrü uzun olsun. Qışda çox bizi qorxutdu afət. Şükürlər olsun. Bilirsiniz, Elgiz də izlə verilişi xalq şovsudur. Siz sevinəndə biz də çox sevinirik. Tamaşaçılar da çox sevinir. Tək ki, hamınızın üzü gülsün. Bizim gözəl belə müəllimlər gəlsinlər, çıxış eləsinlər. Siz də sevinəsiniz. Və dostlar, elə söhbət İndirə xanımdan düşmüşkən, mən demək istəyirəm ki, çox dəyərli bir həkim, çox dəyərli bir mütəxəssis, çox dəyərli bir insan bizim verilişimizdə xanımların sağlamlığın keşiyindədir. Çox ağır bir vəziyyətdə. Siz gəlin xanım, Köylü xanım. Biz çox əziyyət çəkdik. Demək, bu arada səndə problem yaranıb. Bəli. Nədir problemin? Süd vəzim. Əziyyət çəkirəm, süd vəzim. Sən şiş var. Bəli, şiş. Gördüm böyüyü. Çox düz ünvana gəlmişsən, İndirə xanım. Bəli. Bizim çox dəyərli həkim. Sizin verilişinizə baxdım. İndirə xanım çox bir xəstələrə dəstək olub, şəfa verir, müalicə verir. Mən də göydə Allah, yerdə İndirə xanımın yanına gəlir. Həyat hekayəm məni çox çövrətdir, həqiqətən çox təsirli həyat hekayəm var. Gülxan, sizdə problem süd vəzi ilə bağlı idi. Müalinələrimizə eləyək, mən sizə bəzi müalinələr indi təyin eləyəcəm. Biopsi olmalısı, çünki orada böyük bir kütlə var. Gəlmirsən yanıma, nə lazımsa sənə eləyəcəm, yaxşı? Nə mümkünsə, nə əlimizdə olan nə varsa, hər şey sənin üçün olunacaq. Xərçən xəstələrə əmədə yetdi. Ondan sonra həyatım həm üçün həqiqətən söndü. Ondan sonra bu xəstəlikdən əziyyət çəkirəm hal-hazırda. Göydü Allah yerdə İndirə xanıma sığınmışam ki, məni sağalsın. Gələn kimi onu əməliyyat eləmək mümkün olmadı. Bu zaman neynirik? Kimyəvi terapiya aldı. Bu şiş kimyəvi dərman müalicəsinə cavab verdi və kiçildi. Artıq biz onu əməliyyatlıq vəziyyətə gətirmişik. Yəni, əməliyyat eləmək mümkündür könüllü. Bu, hər kəsə nəsib olmaq və mən bilirəm ki, onda yaxşı olacaq.
əməliyyatımızın müəyyən bir hissəsini yekunlaşdırmışıq və əməliyyatımız uğurla davam edir. Əməliyyatdan sonra isə mən əməliyyatın nəticələri barədə həm mən, həm də könül özü Elgiz Leyzlərin efirində məlumat verəcəyik. Ziya xanımı, gəl! Xoş gəldiniz. Ay, nə gözəl. Çox... Aha, buyurun. Necə sağlam görünürsünüz, maşallah, maşallah. Gəlin, üzünüzü kameraya çevirin, buyurun. Əvvəla, hamınızı salamlayıram. Çox sağ olun ki, mənə qəbul etdiniz. Çox təşəkkür edirəm, çox sağ olun. Və mən göydə Allah yerdə İndirə xanıma yana minnətdaram ki, insan bir dəfə doğular, amma mənim ikinci dəfə dünya gözümə. Ona İndirə xanım etdi. Mən ona təşəkkür edirəm. Mən sizə nə qədər təşəkkür etsəm, yenə də azdır. Minnətdaram. Həqiqətən də süd vəzinə əziyyət çəkənlərin hər kəsə deyərəm ki, İndirə xanımı yanına gəlsin. Allah xarələsiniz. Siz həmişə sağlam olasın. Çox sağ olun. Çox sağ olun. Mənim həqiqətən də ümidim yox idi ki, mənim yaşamağa. İndi hal-hazırda uşaqlarımın yanındayımsa, minnətdaram doktoruma. Mən Çox sağ olun. Çox sağ olun. Çox var olun. Kəlim xanım. Əziyyət çəkmişsiniz. Allah haqqı bu tortu görə də əziyyət çəkdiniz. Həqiqətən də xəcalət verirsiniz. Çox təşəkkür edirəm. Balalarınızın xeyir işində. Afət, gəl sən də. Xanımda nə idi? Xanım haqqında biraz çətin oldu deyəsən onun əməliyyatı biraz. Xanım, bu studiyaya gələnə qədər 3 il ərzində süd vəzinə görə müalicə almışdı. Ancaq bu xəstəliyə tamamilə əks göstəriş olan dərmanlar qəbul eləmişdi. Və bu da daha da xəstəliyin irəliləməyinə, şişin böyüməyinə səbəb olmuşdu və bir qədər gecikmişdi. Müraciət elədi, efir vasitəsilə qəbul elədi və müayinələr etdikdən sonra gördük ki, artıq biraz irəli və əməliyyat eləmək mümkün deyil. Kimyoterapiya aldı, çox uğurlu bir kimyoterapiya kursumuz oldu və şiş həqiqətən də çox gözəl nəticələr aldıq, şiş kiçildi. Əməliyyat elədik, könüllü əməliyyatımız da çox gözəl oldu. Əməliyyatdan sonra aldığımız cavablar da bizi çox sevindirdi. Çünki şiş həqiqətən də çox kiçilmişdi, müalicələrimiz çox yaxşı effekt vermişdi və könül artıq sağlamdır, deyə bilərəm. Maşallah, alqışlar könülü. Çox gözəl, çox sevindim sənə görə. Həmişə sağlam ol. Və Afət, mikrofon verin, zəhmət olmasa Afətə. Afət də istəyir, bu gözəl gündə çıxış eləsin. Bu günləri, bu dəfə mən, daha doğrusu, Elgiz, təbii ki, sevinç gözyaşlarıdır. Yaşamaq gözəldir. Çünki yaşadanlar var. Elgiz var, Elgiz Lezlə komandası var, İndira doktoru var. Siz dostlar varsınız, sağ olun. Həmişə də demişəm, valideynlərim dünyasını dəyişsə də, Elgiz və Elgiz Lezlə komandası, başda Könül Baxşəliyev olmaqla, ARB komandası mənim yetimliyimi mənə hiss etdirmədilər. Sağ ol ki, Elgiz varsan. Bugün mən çox xoşbəxtəm, çox xoşbəxtəm. Maşallah. Yaşamaq gözəldir həqiqətən də. İndira xanım, çox sağ olun. Çox təşəkkür edirik. Var olasınız. Allah hamını sağlam eləsin. İndirə xanım kimi həkimin canını Allah sağ eləsin. Süd vəzində olan problemlər, ondan sonra sinə kiçmə əməliyyatları, kiçmə, böyütmə və s. sağlam şəkildə təbii ki, müraciət edə bilərsiniz və doktorumuz rayonlara gedəcək inşallah. 13 iyulda, hara gelsən, oynayacaq ilə vasim oxuyacaq, oynayacaq ilə, hə? 6 iyul tarixində Biləsivar şəhərində qəbulum vardı, ancaq bu həftə sonu 6 iyul tarixinə nüvvə təbabəti və onkologiya simpoziumuna dəvət olunmuşam və ona görə də qəbulumuzu 7 iyul tarixinə keçirmişik Biləsivar şəhərində Vitamet Klinikada. Əziz Biləsivarlar, 7 iyul tarixində olacaq qəbulumuz üzrlü səbəblərə görə. 13 iyul tarixində isə Quba şəhəri Medias Klinikasında olacam. Əziz Qubalılar, sizi qəbulda gözləyirik. Öncədən yazılmaq lazımdır ki, hamınızı qəbul eləyək və müayinə olunmamış pasiyentimiz qalmasın. 20 iyulda Salyanda Aran klinikasında, 27 iyulda Səbrabad Omega klinikasında, 3 avqusta Şirvan Medius klinikasında olacaq, aksiyalarımız da orada olacaq. Zəhmət olmasa nömrəni yazın, 055-862-27-62. İndirə xanıma müraciət edin, bilin ki, sizin sağlamınızın keşiyində cərrah, onkoloq, mamoloq,
tibb üzrə fəlsəfə doktoru, Avropa, Avrasiya və Rusiya Onkologlar Cəmiyyətinin həqiqi üzvü, Tibb Universitetinin Onkologiya Kafedrasının baş müəllimi, Türkiyə, Almaniya və Rusiyada süd vəzi xəstələrinin müalicəsi üzrə ixtisaslaşmış peşəkar İndirə Səfərova dayanıb sizin sağlamınızın keşində. Var olun, doktor. Bu asistən gözəl bir mahnı gəlsin. Oynayaq. Afət hara getdi? Təşəkkürlər. Var olasınız, var olasınız. Və hacam, buyurun. Əlbəttə, buyurun. Güzel bir kəlamı var. Aforizmə çevrilmiş. Belə bir yəni bizə misralar qoyub deyir ki, yaşamağı hamı bilər, yaşatmaqdır böyük hünər. Bugün həqiqətən də bizim həkimimizin məharəti, hünəri sayəsində insanlara ümid verilir. Yəni həyat o qədər şirindir, o qədər gözəldir. Onu ancaq biraz belə deyək, xəstəliyi dadan insanlar daha yaxşı bilir. Yəni biz onun fərqində deyilik. Biz həkimə düşdükdən sonra artıq başa düşürük İnsan ki, həqiqətən şey də bilmir. Bir cavanlığın, cavan olanda, bir də sağlam olanda sağlamlığın dəyərini bilmir. O ki, cavanlıq gedir, onda deyirsən ki, vay vay vay, gör necə mən qədrini bilməmişəm. Bir də sağ xəstələnəndə ki, ən böyük xoşbəxtlik elə dünyada sağlam olmaq deməkdir. Tanrı qorusun həkimlərimizi. Sağlamlıq elə bir tacdır ki, insan yalnız xəstələndiyi zaman o tacı görür. Hə. Arzu edək ki, insanlar o tacı görməsin. Can. Demək, deyibdir ki, üç şeyin dəyərini bilin. Bir, xəstəlik gəlmədən sağlamlığın dəyərinizi bilin. İki, yaşlılıq gəlmədən cavanlığınızın dəyərini bilin. Üç, kasıblıq gəlmədən varlılığınızın dəyərini bilin. Kasıbçılıq gəlmədən varlılığınızın, yəni imkan. Nə qədər ki varlısan onun dəyərini bilin. Elgiz bəy, mən bir şey deyim. mənim anam xərçəng xəstəsindən dünyasını dəyişib. Allah rəhmət eləsin. Bu Könül xanımı gördüm, onun belə həyata tutunmağını gördüm. Analar ölməsin. Və bu günlərim dünyanı ağuşuna alan 2-3 xəstəlik var ki, həqiqətən də bizim ölkədə də bununla bağlı həm dövlət, həm həkimlər, özəl klinikalar çox ciddi mücadilə verirlər xərçəng xəstəliyinin müalicəsi ilə bağlı, onun qarşısını almaqla bağlı. Mən arada soruşdum, belə deyim də İndira xanımdan ki, onun xərcləri ilə bağlı məsələ nə yerdə qaldı? Tam səmimi deyirəm, bir insan kimi. O deyir ki, biz qarşıladıq onu. Allah ondan razı olsun. Həm biliyini qoyub, həm maddiyyətini qoyub. Doğrudan da, yəni İndira xanım, Allah sizin balalarınızı məsud eləsin. Dünənlərim Səfa xala bir dənə şeydir deyə, o bir sıyığın qiyməti. Hə. Bax, o sıyığın qiyməti zaman gələcək İndira xanımın da qabağına çıxacaq. Əlbəttə, həqiqətən. Əlbəttə. Alqışlayaq doktorumuzu. O cümlədən digər doktorlar, Risal doktoru, onunla Nailə xanımı. Allah hamısına can sağlığı versin. Axşalvarlı oğlan gəlsin. Axşalvarlılar. O ulduz olmaq istəyir, axşalvarlılar. Hə. Salam. Xoş gəldiniz, səfa gətirdiniz. Hə, Nihat. Demək, biz ulduzlar axtar, yox, hələ deyəndə oturma demədim. Mən oturma demədim, otur demədim bax sənə. Hələ deyəm, qıcama sən görsün ki, necə yaraşıqlı oğlansan. Demək, dostlar, biz istedadlı gəncləri arayıb ortaya çıxarmaq üçün rubrikalar açmışıq verilişimizdə və seçdiyimiz bəyəfəndilərə, xanımlara, istedadlı olan xanımlara biz şərait yaradacaq. Və iki nəfəri biz kəşf elədik, hamı sevdi o iki nəfəri. Bir günün içində oğlan necə populyar oldu və dəyərli insanlar, xalq artistləri canlı efirə qoşuldular, öz gözəl sözlərini dedilər. Yəni, oğlanı indi hamı tanıyır. Bu, bunun birinci, nətər deyərlər, qalibiyyəti. Və hələ heç hər şey qoysam kənara, elə onların, məsələn, bir gecənin içində, bir gün içində bu şəkildə tanınmaları bu çox böyük işdir. Adam var ki, 10 illərdir sənətdədir, nə qədər pul sərf eləyib, heç kim tanımır onu. Və bizim təvizökərdən uzaq olsa da verilişimizin tamaşaçı sayı çox olduğuna görə, elə sizin gəlib elə burada elə ağzı açmamış, dayanmağın elə özü sənin üçün böyük reklam. Səhv deyirəm, Ramin müəllim. İndi istedad da bura əlavə olursa, bu olacaq əla. Hə, indi mikrofonu götürün, biz sizin səsinizə qulaq asaq, görək siz necə oxuyursunuz. Amma elə biraz özündən razısansa, yoxsa mənə elə gəlir. Elə gəlir, tez
Vəfa xanım dəqiq müdafiə. Bürcün nədir sənin? Şir elə şirdir qardaşım. Oxu görək. Şir oxu görək səsin. Səsin necədir? Hə, siz fonoqram oxumaq istəyirsiniz? Bəli. Fonoqram mı? İndi sonra elə bir əvvəlcə bir səsini dinləyək. Görək akapella necə oxuyursan. Hə, indi əyləşə bilərsən. Otur Vasifin yanında. Gitarı. Mikrofon, mikrofon. Bəli. Gitarist də var, gəlsin. Bəli. Çox gözəl. Baxaq görək. Bəlkə bu gün yenə də Azərbaycan, indi bilmirəm də, yəqin ki estrada musiqisi ifa eləyəcək. Salam, xoş gəlmisiniz. Balaca olan. Buyur. Siz xanım zəhmət olsa əyləşin. Əyləşin siz orada ki, biri gitara. Siz zəhmət olsa gəlin əyləşin burada. Buyurun. Mikrofon lazımdır yenə. Hə, müəllim tutacaq onu. Ramin müəllim tutacaq. Aha, buyurun. Gözlərin aldı məni, kəməndən saldı məni. Getmə, getmə, gəl gözəl yar. Getmə, getmə, gəl. Amandır qoymayın, yar gözdən saldı məni. Getmə, getmə, gəl gözəl yar. Getmə, getmə, gəl. Qurbanam xan gözünə yar, nazla baxan gözünə yar. Qurbanam xan gözünə yar, nazla baxan gözünə yar. Yenə sürmə çəkmisən, evlər yıxan gözünə yar. Getmə, getmə, gəl. Çox gözəl, çox gözəl. Mezun oldum. 7 ildə Bəkədə ondan qaldı. 11 yaşından. Buradan da İntiqam müəllimi salamlayıram. Ay, İntiqam müəllimlə də məşğul olmuşam. Maşallah. Vasif bəyəndin? Çox gözəl. Mikrofon görür Vasif, sən fikir bil. Maşallah. Səsdə bir məlahətlilik var. Bilirsən, hər tərəfli oğlandır. Həm xarici görünüşü uyğundur səhnəyə, həm ondan sonra səsi çox gözəldir. Gələcəyin ulduzudur da qardaş. Bilirsiniz, Elgiz mən, biri var oxuyanda əziyyət çəkirsən də belə, belə güc hiss olunur da. Bir də var ki, səs rahatdır. Müğənnidir də, adam anadan istedadla da olur. Ən sevdiyim mahnı da var. Gözəl mahnıdır, eşq olsun. Özüm də qoşuldum ona. Bizim, seçimi də gözəl. Adınız nə oldu sizin? Nihat Qozadə. Nihat? Bəli, Nihat. Adın da maraq. Nihat adında müğənni yoxdur. Bu da bir özəllikdir. Bir də Nihat Məlik var deyəsən. Eyb yox. İndi biz elə eləyəcəyik ki, sən Nihat Məlikdən daha məşhur olacaqsan, inşallah. Çox sağ olun. Nihat Məlik ardından çıxdı. Hə? Könül deyir, məlum, mən də tanımıram. Mən hamısını könül. Onların adı. Bir dəfə olub, hə, oğlan yaxşı oğlandı. Sərs, da çox istedadlı da, hə. Yox, çox istedadlı oğlandı o da. Və evlilik təklif eləyən oğlan deyilsin. Kimə? Bu İncəsənət Universitetində mənim dostum idi, Bəxtiyar. Bu illəri İncəsənət Universitetində məzun günündə bir oğlan evlilik təklifi elədi. O videonda mən paylaşmışdım. O videonda mən paylaşmışdım. Siz paylaşdınız, deyirəm də, nəsə tanış gəldi. O doğrudan elə evlilik təklifi elədi. Həqiqətən, hə. Evləndilər. Nişanları oldu. Nişanları. 29-u. Allah xoşbəxt eləsin, lap yaxşı. Keçmişdə utanardıq məktəbdə biz müəllimlərimizin yanında. Valla zamanə dəyişim. Müəllimin yanında evlənməkdən danışa bilərdik biz.
Evlənmək nədir? İndi bayaqları nə mən yəni duramıram, oğlanın xətrinə dəyər. İndi... Mən oğlanın xətrinə dəyər. Məsələn, ola zamanı uşaqdır. Amma mən və yaxud da bizim, siz, Zülfi xanım, siz ərə gedərdiniz müəllimlərinizin yanında, kimsə yox, gəlsin. Bizim dövrümüzü biz elə bilirdik, müəllimlər çörək yeyir, əlini yumur. Zamanı. Yox, evlənmək nədir? İndi insanlar, övladlarının... Namik, çox üzr istəyirəm. Namik, dəyişməyə gəlib, eşidib ki, siz şairə... Mən də elə bilə Vasiflə gəlib. Heç demək ki, Namik dəvət edib ki, dəyişəcəm deyil oyuna. Xoş gəlmişsən, gəl. Xoş gəlmişsən. Sən bir ekspertsən. Əyləş. Qiymət verən ekspert. Əyləş. Namikin də fəaliyyəti olub da gənclərin tanınmasında yarışma keçirirdi. Aşıqda bilmədim. Oldu ki, tanıda bildiyin kimisən. Çox, ha, çox adamlar. Bir gün ən, bax Namik, ən tapdığın. Salam deyirəm sizləri. İndiki bu ulduzların bir 30% mənim lahəmdən çıxıb da. Maşallah, alqışlayam onda səni. Nəfəs. Nəfəs ilk dəfə mənim yerişimdə olur. Nəfəsin özü. Şəbnəmin nəfəs göstəricidir. Sənin üçün göstəricidir nəfəs. Pis demirəm. Hərdən mən nəsə bir fikri səsləndirirəm, o dəqiqə bunu pis yerə yozurlar. İndi siz öz yaradıcılığınızın şah əsəri nəfəsə hesab edirsiniz. Yox, yəni mənim layihələrimdən yəni söhbət gedir ki, yəni iki gənclərin yəni təbii ki, bilirsən deyirlər, əlifbanı öyrətmək var. Sonra kimdir? Sonra məsələn bir Rəvan var, Nofəl oğlu bizim kitab rəhməti kitab onun oğludur. Çox aşıqlarından bir deyil, 5 deyil, hansı deyil. Ha. Çox gözəl. 10 ilə yaxın mən veriş etdim orada, layihələr etdim. Mən indi təbii ki, onların içində aşıqlardan danışır. Nəfəs aşıqdır bəyəm. Mən yox, aşıqdır. Yox, bir istedadlı tələbəmi gətirdikdən ki, bunu mən çıxarmışam. Sabah gözləyirəm onu. Lab ikisini gətir. 50-sini gətirir. 50 lazım deyil. İkisini gətir bəsdir. Bilirəm ki, orada var istedadlı uşaqlar var idi. Mənim tələbəm gətirmişəm maksimum verirsə. Bir balıcı yadınızda deyil. Hə. İstedadlı. 7 yaşın. Tələbələr çoxdur, əlhəmdülillah. Demək, normalını gətir də. Bir 21, 22, 23 yaşı olanı gətir də. Bir 70 yaşında var, sən gətirmə onu. Əşi, gətir. Gətir, istedadı varsa gətir. Bu işin özü də çox məsuliyyətlidir. Çox çətin. Məsəl üçün, kimisə çıxardırsan, Efra, məsəl üçün, müəyyən bir zaman yarışmada öz yerini tutur, sonra çıxır, başlayır insanların zövqünü körləməyə, cəmaat da deyir ki, əsəni Efra çıxardan. Rami müəllim, bizim demək, Azərbaycan hal-hazırda mədəniyyətində bu barədə çox böyük problem var. Var, çoxdur. 7-8 müğənninin əlində qalıb bu boyda camiyə. Başa düşürsünüz? Yəni, bu belə olmaz. Əvvəl yarışmalar vardı, yeni ulduz yarışması, Azəristar var idi. Nə qədər oradan sonra. Bakı payızı var idi. Yoxdur, bu yarışmalar keçirilmir deyə. İndi qalmışıq bir 7-8 adamın əlində. Bunların da yarısından çoxunun istedadı yoxdur. Yəni ki, biabırçılıqdır. Xalq ulduzu var idi sonra. Hə, ona görə... Müsabiq olacaq Əsən Dadaşovun adına. Hə, ona görə də belə düşünürük ki, bu da çox yaxşıdır. Bax, görsünüz bir boğlanı, hamımız tanıdır. Siz tanıdırsa bu yarısından sonra. Mən qələt edirəm. Sormayayım, efendim. Hə, mən çalışıram. Rating verirdən, çağırı sorarım. Düz deyirsən, bəli, düz deyirsən. Amma məsələ ondadır ki, biz insanların zövqünün də körlənməsini görürük. Bu da çox qlobal bir məsələdir. Adam gəlir, A-klas müğənnidir, səhər baxırıq baxış sayına, görürük ki, elə adını çəkmək istəmirəm, o iki istedadı olmayan müğənninin baxış sayı hara, o A-klas dediyimiz müğənninin baxış sayı hara. Bilirsiniz, mən belə başa düşürəm ki, bir dəqiqə üzr istəyirəm, bir dəqiqə bunu deyim. Hansı müğənni ki, oturur burada akademik çıxışları eləyir, ağıllı-ağıllı və mən hesab edirəm ki, bu çox vacibdir, o insanlara baxmır cəmaat. Cəmaat, bax bunu mən son illər özüm üçün yəqinləşdirmişəm ki, hansı adam ki, məsələn, oturur, ağzına gələn danışır, o baxılır. Gələk oturasan verilişdə, ağzıma da gəldi danışasan. Onda sənə baxacaqlar. Həm sosial şəbəkələrdə, həm belə. Necə baxacaqlar? Amma insan gəlir, mədəni-mədəni. Səngir, söhür, ağzına gələn deyil komentlərdə. Ağzına gələn nə mənada? Maskavadan mənə dedilər ki, biz Özbəkistana gedirik. Dedim, niyə? Dedi ki, Üzeyir'in konserti. Dedim, Üzeyir kimdir? Xaç edirəm, Üzeyir çox tərbiyyəli. Mən tanımıram kimdir. Onun izləyicilərinə girdim, baxdım. O ancaq oxuyur. Əxlaqdan danışmıram, İlk müəllim. Girdim onun izləyicilərinə baxdım. Milyonları keçibdir.
Amma bizim bizi çok terbiyeli oğlan. Terbiyeli ama akademik okuyan değil. Sevirler de oğlanlarını sevirler. Akademik okuyan değil. Öz publikası var. Özü de bilir akademik değil. Ama üzeri kifayet kadar. Demek tamaşaçının zövqü parçalanıbdı. Biz bilirsiniz kimsa hoş gitsin deyib ben kimisə təmin. Yok yok üzeri kifayet kadar normal okuyor. Sadece olarak ben hiç üzeri tanımırdım kimdir. Rus bana deyəndən sonra ben girdim internette üzeri tapdım. Gördüm Özbekistan'da konsert var. İzleyici sayı çoxdur. Özbekistan'ı yaxın şəhər. Ama İraq olsun Türkiyə. Gəlin görək bizim digər oxuyan bizim sənət sənəti də özünü fəda etmiş Emrah'ı. Moskvada tanıyan var. Teymur Emrah'ı deyirsən. Teymur Emrah'ı. Moskvada tanıyan var. Əsla. Biz bunun şahidi olduğumuz şeylerdir. Ama ne güzel ifade. Bir de Üzeyir təkcə səsiyle deyil, həm də müasir o aletlerden istifadə edir də. O sosial media aletlerini. Teymur Emrah da istifadə eləsin. Onun səs tembiri niye çok adam müəllimdir. O özünü elimə, o özünü sənətə qurban edir. Falan başka başka şeylerdir. Bir de mən bir şey özüm için yəqin eləmişəm. Kim olursan ol, əgər efirdə mən belə sözlerini çok tez işlədirsə, o adam da baxılmır. Üzeyir o boyda tənqidlərə rəhmən sadəliyini həmişə qoruyurdu. Tamaşaçı xoşlayır. Çox olduqca sadə, səmimi söhbətləri. Kim olursan ol, səmimi. Kim ki, yox, ego çıxışlar, özünü tərifləmək, mən belə, mən helə, mənim sənətim belə. Hə, bax, belə bu çıxışlara bax, o deyir kanalı dəyişirlər. Eqiz bəy, bax, Baləli bizdə nə qədər qonaq olubdu burada. Mən görmüşəm özüm. Baləli. Minlərlə, meyxanaçı Baləlini deyirəm. Minlərlə adamın qarşısında o çıxış eləyib, zalı tərk eləmək istəyib, nə qədər adam ondan şəkil çəkdirmək istəyib, hamısı ilə bir-bir durub şəkilini çəkdirib geciksə belə. Amma el adamlar var ki, bir gün çıxır efirə, tanındı, 5 adam onu tanıdı, sonra hamıya baxır, xor. Xor baxmağa başlayır insanlara. Sənətçi sadəliyi ilə seçilməlidir. Hətta tamaşaçı yaxınlaşanda baxın, Baləlini mən məsəl üçün musiqilərini falanını demirəm. Meyxanaçı kimi əla meyxanaçıdır. Amma həm də çox sadə insandır. Mən sizə bir söz deyim. Mən niyə görə deyirəm ki, xalq sadə, içdən gələn səmimi çıxışları çox sevir. Bax, bizim verilişimizdə bir şairə var idi, gəlirdi İlhamə. Aha, bəli. Bu adam neçə il idi televiziyalara çıxırdı? ASTV-dən başlayıb o. ASTV-dən, sonra digər kanal. O sondan sona gəldi mənim verilişimə. Ən son gəldiyi veriliş bizim verilişimiz olub. Bəli. Amma bizim verilişimizdə o çox özünü tanıtdı. Nə? Neylə? İçindən gələn o bir fikirləri səsləndirdi. O səmimiyyət var idi onda. Yəni, dedi ki, mən belə istəyirəm, mən bir insanla ailə qurmaq istəyirəm, ayağı da 45 razım olsun, imkanı olsun, mən ikra yemək istəyirəm, soyducumun içi boşdur, açıram soyducunu, görürəm boşdur, mən də istəyirəm başqalar kimi qəşək deyini. Bir ziyalı qadına yaraşan danışıq deyil. İndi o başqa mövzudur. Adam özü içindən gələni. Hər şey demək olmaz, axı, ayırı. Qurban olmaz, hər şey demək olmaz. Baxdılar ki, baxdılar ya, amma indi harada baxırlar ona. Demək ki. TikTokda ve Instagramda baxırlar. Elgiz bəy, siz çox düz deyirsiniz. Mən o gün Əhməd Cavadın, deməli, 37-ci repressiyayla bağlı balaca bir audio kitabda çəkiliş elədim, qoydum. 4 nəfər baxdı. Amma axmaq bir dənə bir şey danış, qoy, oraya görün, onun nə qədər izləyicisi olacaq. Mən ona görə deyirəm ki, pafoslu danışıqlar, boğazdan yuxarı danışıq, özünü tərifləmə, ağıllı görünmə, hamıdan özünü ağıllı təqdim eləmə, bu şəkildə davranışlar nə boyda sənətin olursa olsun. O nətər deyərlər, o adama tamaşaçı baxış sayı gətirmir. İlgiz müəllim, İnsanlar sevmirlər. Bunu da sizin verilişlər edir də. Yəni sizi deyirəm ki, yəni hamımız aiddir. Məsəl üçün müğənni gəlir, elə bir xanəndə oxuyur ki, heç belə alqışlayır. Amma bir müğənni var, adını çəkmək istəmirəm. Özündən fişənglər gətirir, neynir səhniyə. Sən kimsən? Nə əlaqəsi? Adam gətirib şey. Onun məsələ nə əlaqəsi? Bir də şov yaradır, amma sizi deyirsiniz. Televiziya o ayrı məsələ. Səhnə xoşlayır o şov. Fişəklər. Elgiz müəllim, fişəkləri gətirir, səhnədə özünü təqdim edir və artıq səhnədən çıxdıqdan sonra, bu verilişdən çıxdıqdan sonra vətəndaş yaxınlaşır ki, bir şəkilçidir ki, baxdım. Bəs onu deyirəm də, bir axlar. Məsələ budur ki, bunların hamısını biz edirik. Az biz verilişdən sonra nə baş verir, kim kimə nə danışır, onu bizə... Həmin müğənnilərini biz tanıdırıq da. Mən yayın zamanı olan çıxışları nəzərdə oturam. Mən deyirəm ki, kim olursan ol, nə qədər xalqa yaxın dildə danışsan,
nə qədər səmimi olsan, nətər deyərlər, hamının başa düşəcəyi, anlayacağı tərzdə fikirlər səsləndirsən, sona qədər sənə baxacaqlar, heç kim kanalı dəyişməyəcək. Yox, əgər sən özünü hamıdan ağıllı hesab etsən, özünü hamıdan güclü, hamıdan istedadlı kimi təqdim etməyə çalışsan, sənin çıxışını yarıda saxlayır tamaşaçı, pult onun əlindədir. Çevirir, başqa verilişlərə baxır. Çox sağ ol, var olasam. Bizim dəyərli Vüsal və onun fəaliyyəti haqqında kifayət qədər danışmışam, danışdım. Bugün də məlumat verdim. Buradan müraciət edirəm, demək, Lənkəran cəmatına. Biləsiniz, doktorumuz bu ayın 20-si bütün komandası ilə Lənkəranda olacaq. Ağrılardan əziyyət çəkərlər, oynaq, bilək, ay doktor, sonra sümi ağrıları, çiyin ağrıları. Baş ağrıları, çiyin ağrıları, beldə, kürəkdə, oynaq ağrıları, sinir ağrıları, üçüncü sinir səbəbindən, onkoloji səbəbindən, şəkər səbəbindən, ya diabetik neyropatiyalar var. Bütün ağrıları aradan qaldırmağa inşallah orada kömək edəcəm. Və qısaca da olsa, çünki çox müraciətlər olur, bugünkü mövzumuz ondan ibarətdir, sadəcə vaxt qısalığından dağılır, istəmədim, bayaq öncə davam edeyim. Çiyin oynağında olanlar, qol qalxmayan insanlar, çox şəhərli müraciətdir, zaten Samirə xanımda problem ondan ibarət idi. Xanımlarda daha çox rast gəlinir, ağrı səbəbindən qol qalxmayan insandan diqqətində olsun əslində. Bəzən olur ki, insult keçirən insanlar var ki, qol yanındadır, yəni paralel keçirib, hə, bu da ona aiddir mi? Xeyr, bu başqa problemdir, yəni bu sinirin özünün iflicindən başqa. Oynağa bağlı olanı, yəni qolunu qaldıran biri, paltarı soyunub geyinmək, saçını darınmaq, qolun geri aparması çətinlik yaradan insanlar diqqətlə qulaq asın. Bu, oynaq daxilində olan problemə bağlıdır. Çiyin oynağında olan artroz, sümüyün ödəmi və yaxud da ki, qolu qaldıran vətərin qismən və yaxud da tamamilə yırtılma səbəbindən, kapsulanın yırtılmasından, körpücü kürək oynağında olan problemlər səbəbindən xəstələr bu şikayətlərlə qarşılaşır. Əgər anında müdaxilə olunmazsa, bu aradan qalxmazsa, uzun müddət sonra qolda kilitlənmə olur, kirəclənmə, yəni ankilozlaşma. Artıq əməliyyat olsa belə, blokad eləsək belə, qolun qalxmama ehtimalı ola bilər. Ona görə zamanında problemlə varsa sizdə də, buyurun gəlin, sadə bir prosedurla 10 dəqiqəlik prosedurla aradan qalxa bilər. Niyə baş verir? Bəzən insanlar özləri də bilmirlər. Ev şəraitində, nə bilim, pəncərləri doktor silirdim, şkafdan bir şey götürdüm, xalçanı, palazı dartdım, ədyalı çırptım. Qol, çiyin oynağımız bizim çox zərif bir oynaqdır. Çünki oynaq başı ilə oynaq çaşqası arasında 3-də 1 isə sadəcə oynaq başına oturur. Geri qalan ancaq əzərlərin, bağların hesabına çiyin oynağımız fəaliyyət göstərir. Burada da əzərlərdə, bağlarda boşalma oldu bu təsir hərəkətdən, anında bir yırtılma səbəbindən problemlə qarşılaşa bilirlər. Varsa qorxmayın, anında aradan qaldım hazır. Və eyni zamanda bütün ağrılarda əziyyət çəkənlər. Sağ olun. Lənkəran, Masallı, Astara, Yardımlı, Cəllabat, bu ərazidə yaşayan insanlar, canında ağrı olan insanlar buyursunlar, müraciət eləsinlər. Medlandiya klinikası, Medlandiya klinikası, Lənkəran. Medlandiya klinikasında olacaq, siz telefonu yazın. Ha, Samirə xanım görüntülərdə burada. Telefonu yazın. 0-77-311-88-66 Telefonla çəkin ki, telefon kitabçanızda qalsın nömrə, istədiyiniz vaxt zəng edin. Amma bir mütləq zəng edin. Və Nailə xanım, bizim çox dəyərli nevroloq, Nailə xanım, uzman nevroloq, Türkiyə Gen Universitetində nevrologiya üzrə uzmanlıq üst təhsili almış, Amerika Birləşmiş Ştatları Minnesota Universitetində nevrologiya üzrə uzmanlıq yenə üst təhsili almış, hazırda Can Klinikasının baş həkimi, Bakı Nevrologiya Mərkəzinin rəhbəri, Amerika Nevrologiya Təşkilatının üzvü, belə nevrologiyanın anası, Nailə Ələkbərovam, alqışlayaq. Hər həkimin işi deyir ki, Türkiyədə, Azərbaycandan sonra get Türkiyədə oxu, uzman adını qazan, onunla da, məsələn, uzmandır da bu adam. Amma deyir ki, yox, hələ bu azdır. Sonra gedə Amerikaya, yenə orada oxu, yenə də orada təhsilini ən yüksək səviyyəyə çatdır. Ondan sonra gəl Azərbaycana. Mən Azərbaycana gələn bütün həkimləri salamlayıram, onlara can sağlığı arzulayıram. Mən çox təəssüf edirəm ki, Azərbaycanın pulundan, gedib Avropada, Amerikada təhsil alıb, biz onların dövlət pulu vermişdik ki, onlar oxusuna gəlsinlər, bizim xalqımıza xidmət eləsinlər. Amma bir çoxları qalır Avropada, gəlmirlər bura. Ona görə də mən çox qınayıram. Onlar halallıq görməyəcəklər, düzdür. Dövlət əgər büdcəsindən bunlar mayələşib gedib orada oxuyularsa, sənin, bizim hamımızın orada pulumuz var. İnsan gələb bir iş görəndə halallıq alsın. Demək ki, siz haramçılıq... Biz sizi göndərdik, bir ətək pul vermişik, bunları bizim... Bəs sizi orada biz oxutmuşuq, bizim dövlətimiz oxudub sizi.
siz gəlib bizə burada Azərbaycan xalqına xidmət göstərməli deyilsiniz. Halal olsun Nailə xanım, qalardı Amerikada. Amma yox, o öyrəndi, mütəxəssis oldu. Gəldi indi can klinikasında baş həkimdə özü insanlara xidmət göstərir. Təşəkkür videomuz var. Mənim Elgiz bəy, sizə təşəkkür edirəm, Nailə xanıma təşəkkür edirəm. Mən gəldim sizin verilişə, məni qəbul elədiniz. Mənim baş gicəllənməm var idi, baş ağrılarım var idi. Mən malicə aldım, indi şükür Allaha yaxşıyam. Ona görə də Nailə xanıma sizə təşəkkür edirəm, minnətdarım sizə. Alqışlayaq, alqışlayaq. Çox sağ olun. Allah sizə can sağlığı versin, ömrünüz uzun olsun. Üzr istəyirəm, qısadan sonra qayıdacaq studiyamıza. Gəlin, zəhmət olmasa, xoş gəldiniz. Siz, eynəkli kişi. Xoş gəldiniz. Yoldaşımızdır. Hə, Təranə xanım, xoş gördük, xoş gəlmişsiniz. Mikrofon ver, zəhmət olmasa. Buyurun, hardan gəlmişsiniz? Əyləşin orada, ayaq üstə qalmayın. Tanış olaq sizə görə, hardan gəlmişsiniz? Nədir sizin probleminiz? Buyurun. Nərman orayım. Nədir probleminiz? Problemi... Yaxan tut mikrofonu. Yoldaşım əsəbidir. Əsəbi olub neyinir, məsələn? Vurur, sındırır, nə bilim ki. Evdə vurub, sındırır, qab-qaşıq. Televizor, qapı, pəncərə. Tam... Pəncərələr də sındırır. Televizoru, qap, pəncərə, qap, qaçıq. Ay, yetim, bu dəqiqə hər şey bahadır. Məsələn, nağar, hər dəqiqə sən gəlb televizor almağa halın yox. Yatmır da, yatmır. Daim də belə də gülmür, üzü gülmür bu adam. İndi mən onu güldürsəm. Güldürün də. Bax, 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 güldüm, babam seni. Ekrana bax, ekrana bax, ekrana bax. Deyirəm mənim bizim, ekrana bax da, o tərəfə bax, kameraya bax. Gülür. Mənə baxın, o qədər pozitiv auramız var ki, nə qədər gülməyən insandır, gəlir burada, üzü gülür. Elgiz bəy, sizin üzünüz həmişə gülür deyənə, evdə də baxanda sizə gülürəm. Çox təşəkkür edirəm, Allah sizi var eləsin. İndi mikrofonu verin xanımı, ay xanım, niyə televizor sındırırsınız, ev eşiyi niyə dağıdırsınız siz? Buyurun. Şoxdan eləmişəm, mən təzəlicə eləməmişəm. Daha eləmirsiniz ki, axır vaxtda? Yox, daha eləmirəm, ancaq başım... Ancaq yatmıram da, başım ağrıyır, ha, can. Ürəyim bulanır, yaxşı, sizi gülmürəm, əziz. Ağlamıram. Və bayaq güldün axı mənə görən ki, başladın gülmək. Bir anlıq olur da. Can. Həmişə üzüm ciddidir, üzüm ciddidir həmişə. Yox, aşırı ciddilik də bir şey deyil də. Amma əvvəli belə deyil siz evlənəndə, yox? Məktəbdən sonra, orta məktəbdən sonra belədir. Aa, siz bu xanımı alandan elə belə idi. Oy, anan ölsün sənin, yazıq. Gör, nə zülüm çəkir. Amma halal olsun o kişiyə. Bak, belə kişilərin sayı azdır. Evlənəndən bu qadın bu vəziyyətdədir. Amma görsən ki, onu atmayıb. Başqası olsa atardı, boşardı, neyinə lazımdır. Amma yox, belə kişilər var. Yaşasın Azərbaycan xalqı. Hələ qadınlar da var, fədakar qadınlar da var, kişilər də var. Demək ki, 30 ildir bu zülmü çəkirsən sən. Hə, 16 ildir cəmi ailəlisiniz. Uşaq var. Uşaq qızdır oğlan. Oğlan. Mikrofon, o, siz Vəfa xanım, mikrofon verin zəhmət olsun. Bəyəfəndi, arxa tərəfinizdədir. Hə, verin ona. İndi verin xanıma. Hə, bəs bu zamana qədər, Nailə xanım, görün neçə vaxtdır bizim verilişimizdədir. Nəcəb indi gəlmişsiniz? Dərmanlar qəbul edir də, dedik, keçər gedər yağın, həkim nəzarətindədir, ancaq xeyri yoxdur. Heç bir xeyri yoxdur. Xeyri yoxdur, yox. Nailə xanım, qəbul eləyək. Edirik. İlk öncə xoş sözlərinizə görə təşəkkür etmək istəyirəm və öncə, hər şeydən öncə qeyd etmək istəyirəm ki, təhsil müddətində olsun, gənclik dönəmimizdə olsun, düzdür, dövlət hər zaman bizim yanımızda olub, hər zaman dəstək göstərib, amma dəstək göstərib göstərməməsindən asılı olmayaraq, mən hər zaman hiss etmişəm ki, yəni istər maddi dəstək olsun, istər olmasın, yəni bir qanımızdan olan millətimiz üçün əlimizdən gələn son günə qədər etməyimiz bizim borcumuzdur. Necə ki, öz valideynlərimiz üçün edirik, onu öz millətimiz üçün də edəcəyik hər zaman. Və bu pasiyentimizi də qəbul edirik, nə lazımsa müayinələrini edib, müalicəsinə ən yaxın zamanda başlayarıq. İnşallah, İnşallah. Vaxtı təyin edək. İndən sonra, müalicədən sonra elə yaxşı olacaqsınız ki, qalb-qaşıq heç nə sındırmayacaqsınız. Əsəbləriniz yerində olun. Arada gördün ki, əsəbləşirsən, gəl bizim verilişimizə. Allah haqqı, bax, tam səmi deyirəm. Onu götür, gətir bu verilişə, otursun orada, müğənilər gəlir, ondan sonra maraqlı söhbətlər olur, başı qarışsın. O, baxdığı veriliş elə sizin verilişdir, başqa heç bir verilişə baxmır. Can, çox təşəkkür edirəm, Allah sizə şəfa versin, Təranə xanım. İnşallah, yaxın zamanda siz də öz sağlamınıza qovuşarsınız. Buyurun, var olasınız. Və Nailə xanım, demək, ümumi nevroloqdur, bütün nevrologiya aid
kimdə nə problemi varsa, demək, Nailə xanıma müraciət edə bilər, can klinikasına müraciət edə bilər. Bax, ekrana gətirilib, hansı xəstəliklərlə bağlı mücadilə edirik can klinikasında. Parkinson, Alzheimer, epilepsiya, yaddaş azalması, beyin şişləri, miyasteniya, insult, yuxusuzluq, serebral iflic, üz iflici, autizm spektri pozulması, baş, boyun və bel ağrıları deməli bizim sahəmizdir və buyurun, kimə yaxşı nevroloq lazımsa, gözəl mütəxəssis, işini yüksək səviyyədə həyata keçirən mütəxəssis lazımsa, Nailə xanıma müraciət etsin. Buyurun. Bəli, qeyd etmək istəyirəm ki, ümumiyyətlə, əhalinin əslində 30%-dən çoxu nevroloji xəstəliklərdən əziyyət çəkir. Bu, uşaqlar və böyüklər arasında edilmiş ümumi statistikaya göstərilən rəqəmdir. Və bir çox insan da xəstəliyin əlamətini bilmir və nə zaman həkimə getmək lazım olduğunu bilmir. Ona görə nevroloji xəstəliklərin əlamətlərini sayacağım. Özünüzdə və yaxud yaxınlarınızda varsa, nəzərə alın ki, vaxtında müraciət etmək lazımdır. Çünki bizim əksər xəstəliklər gec dönəmdə müraciət edirlər və o zaman müalicənin təsiri artıq istədiyimiz kimi olmaya bilir. Birinci növbədə görmə pozulmaları, bulanlıq görmə, görmənin azalması, iki görmə, əşyaları yəni yan-yana görmə, üst-üstə görmə kimi əlamətlər, görmənin tamamilə itməsi, bunlar xüsusilə demiyenizan xəstəliklərdə ola bilir, hansı ki, gənc insanlarda yayılıb, multiple skleroz, keçmiş adı ilə dağınıq skleroz xəstəliyi. Bundan əlavə, baş, boyun, bel ağrıları, burada ən çox insanlar arasında yayılmış migren və gərilim tipdə baş ağrılarını qeyd etmək istəyirəm. Hansı ki, xroniki ağrılardan əziyyət çəkirlər, bu xəstəliklər üçün artıq müasir müalicələr mövcuddur. Bundan əlavə insultlar, yəni beyin qan dövranı pozulmaları, bu əlamətlər də, bu xəstəliklər də özünü görmə pozulması, anidən nitqin pozulması, baxın, anidən dedim, yavaş-yavaş demədim, anidən insan danışa bilmir, pəltək kimi danışa bilir. Bax, bu cür əlamətlər bədənin bir tərəfində, qolda, ayaqda, üzün bir tərəfində uyuşma, keyləşmə şikayətinin olması və yaxud gücsüzlüyün olması, anidən baxır, qol, ayaq tutmur, bax, bu əlamətlər. Bundan əlavə sinir əzələ xəstəlikləri, bunlar ən çox göz qapaqlarında düşməklə özünü göstərə bilir, pilləkən çıxanda yorulma ilə özünü göstərə bilir və bu xəstəliklərdə də iki görmə müşahidə edilə bilər. Və əzələ xəstəlikləri. Əzələ xəstəlikləri özləri özünü göstərir, ən çox əzələlərdə həcmin azalması və artması ilə, yəni qolda, ayaqda baxırsız ərimə baş verir, həcmi kiçilməyə başlayıb və yaxud da böyüməyə başlayıb. Bunlar xüsusilə yeniyetməlik və gənclik dönəmində görülən xəstəliklərdir. Və qeyd etmək istəyirəm yuxu xəstəliklərini, yuxusuzluq, çox yatma, yuxuda yatarkən nəfəsin anidən durması, xorultu kimi, yuxuda durub gəzmələr kimi özünü əlamətlərlə göstərə bilir. Və ən əsası yaddaş azalması. Niyə ən əsası dedim? Çünki yaddaş azalması ilə gedən Alzheimer xəstəliyi bütün dünyada olduğu kimi bizim ölkəmizdə də təəssüf ki, çox yayılmağa başlayıb və COVID-dən sonra ümumiyyətlə bu xəstəlik üzrə statistik rəqəmlər həddindən artıq yüksəkdir. Ona görə də bu xəstəliyə xüsusilə vurğu etmək istəyirəm. Xəstəliyin ilkin əlamətləri unutqanlığın olması, əşyaların yerinə insanların adlarını qarışdırmaq kimi sadə əlamətlərlə başlasa da, get-gedə özünü digər əlamətlərlə göstərir, yəni beyin funksiyalarının azalması ilə bu xəstəliyin ilkin dönəmində, yəni preklinik üstünə dönəm dediyimizdə, lazım. Bəli, unutqanlıqla yanaşı depresiv kimi görünə bilir insan, içinə qapanıq kimi görülə bilir, insanlarla təması azalır, daim etdiyi vərdişləri artıq etməməyə başlayır, iştahında azalma, artış müşahidə edilə bilər. Bax, bu dönəmlərdə artıq bunu bir siqnal olaraq qəbul etsinlər və müayinədən keçsinlər. Bunun üçün beyin check-up-ları var. Bizdə Alzheimer xəstəliyinin ilkin mərhələsində artıq bunu aşkarlaya bilirik. Amma check-up-larımız ümumiyyətlə insult xəstəliyi üzrə də var. İnsult check-up-larından... Aksiya var, check-up-da, bu da qiymətlərdə. Əlbəttə ki, Elgizlə İzlə proqramından müraciət edən pasiyentlərimizə hər birinə güzəştlər olur. Əla, demək, rayona gedəcək, hansı rayona gedəcək doktor? Ən yaxın zamanda 3 avqust tarixində olacam Qubada. Qubada, 3-də Qubada. Ondan sonra 3 avqustdan sonra 25 avqust tarixində Göranboyda olacam, daha sonra 25 oktyabr tarixində Lənkəranda bizim cənub bölgəsində Lənkəranda olacam. Aha. Amma qəbula yazılmaq üçün mütləq indidən yazın. Bizim əlaqə nömrəsinə zəng edin. Xahiş edirəm, telefonu yazın 051-684-54-15 051-684-54-15 yazın və Can Klinikası Amerika Səfirliyinin üzbəüz yerləşir yolun kənarında çox rahat yerdədir. Allah bütün xəstələrimizə şəfa versin, Nailə xanım Allah can sağlığı versin. Ömrü uzun olsun. Hər üç həkimimizə. Deyir, şairə deyir,
Sərdan tərifləyir sənin namı. Kim belə şairədir? A, bilirsiniz bu nə şairədir deyir. Sən də özüyüm. Mikrofon verir. Mikrofon verək zəhmət olmasa oradadır mikrofon. Yanınızdadır. Hə. Buyurun. Nədir özəlliyi bu şairə xanım? Bu bilirsiniz necədir? Bu xanımın özəlliyi ondan ibarət ki, şeir hamı yazır da. Hə. Amma şəkil olduğu üçün bu şəkil ləhcəsindən deyirəm. Bura bilirəm ki, sizin də xoşunuza gələcək. O sənin aşını yeyim, başını yeyim deyirəm. Deyirsən, ay qız, sən aşını yeyim nədir? Yəni bu o aşdan demir də, öləsən aşını yeyim. Hə. Şeirin bir mənaları var. Ona bir iki bənd deyə xahiş edirəm. Hə. Də yazmaqda məqsəd dilimizin zənginliyi, gözəlliyi ondadır ki, qarışıq da sevdirməyi bacarmaq lazımdır. Yəni bir şairsənsə, təbii ki, güldürməklə yanaşı məqsədim olub. Mənim bu yaralı xəstə könlümə. Mən bu yaralı xəstə könlümə. Hər sözüm məlhəmdir. Can oyum. Canımdan əzizsən, can nə şeydir ki, can sənə qurbandır. Can oyum. Deyirsən illərim sənsiz keçibdi. Mənsiz keçirdiyin il oyum. İçimdə nədənsə şübhə oyanır. Yalan demirsən ki, dil oyum. De gəlsin nə qədər şirin sözüm var. Bal kimi damlayan söz oyum. Boş bursa dalama, dodaq burun dil. Bir yolluq denən ki, öz oyum. Oo, Allah eləməsin, bir Amerikanlı işçi bu şeyini. Benim Amerikada danışırsın ki, bunlar insan yiyirlər. Gözü yiyim, canı yiyim. Bunlar insan ətindən qidarlanma, bir abur olarıq. Harcına demə hamşeyi. Məni altdan yaman süzürsən. Məni altdan yaman süzürsən. Ay sənin gözü o, qaş oyum. İndi gözüm deyil. Hələ uşaqlıqdan əl çəkməmsən. Mən sənin cavanlıq yaşı oyum. Ha, bax, baş oyum, bu yaxşı söz olmadı. Hər zaman... Buna kimi yaxşı gəlmişdim, burada artıq... Hə. Hər zaman ağlında təkcə mən varam. Sən o ağlı baş oyum. Bu sən yediyin yeməkdən deyil. Sa demirəm ki, aşı oyum. Mən sənin ağlı başı oyum. Ay baba, bu cavata qarğış eləyir. Əslində burada məqsəd qarğışımızı sevdirməkdir. Yəni bu şəkillərin dili birisi də qarğış eləyir. Qarğış eləyir, sevdirmişsən, sən məqsəd. Anar müəllim yoxdur. Yox idi burada, hə, vay, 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 vay. Bu herhalde maraqlıdır, amma da başı yiyim sözü biraz ağ oldu da. İstəyirəm ki, dəyişik yaşıqla icazə verirsən. Əziz dostum, Mavika baxdı mən, o şey. İcazə verirsən. Eşkim üçün gedərəm, bilirsən hara kimi. Hə. Hətta lazım gələrsə, hələbdə dara kimi. Bircə biləydin kaş ki, sənin tək olmaz heç kim. Ömrü xərclərəm eşkim, pul kimi, para kimi. Dilin qənd olan gündən, işin fənd olan gündən, sənə bənd olan gündən qaldım avara kimi. Ya bu eşqdə edam ol, ya könlümdə müdam ol. Bunu deyir xudam ol, yoxdan gəl vara kimi. Dinləməsən sözümü, yumub eşqə gözümü. Bil, ataram özümü sellərə sara kimi. Zaman nədir? Su ömrü. Bir nəğməlik bu ömrü. Gedəcəyəm bu ömrü, çatınca yara kimi. Ay, nə gözəl alqışlayaq. Super, çox bəyəndim. Dağ başında bir çiçəksən. Orada fonda bir musiqi verin də zəhmət olmasa. Hə, veriblər. İndi sən eşitsən, hə, gedir orada. Dağ başında bir çiçəksən, icazə ver dərim səni. Ətrini duymaq üçün sinəm üstə sərim səni. Bəh, bəh, bəh. Günəşə dön sabağımda, telimə dön darağımda. Ay zalım, dur gözümün qabağında gündə min yol görüm səni. Altaya bax, getmə dayan, həsrətindən üzüldü can. Hər bir zaman mən istərəm, ara gözlüm yarım səni, ara gözlüm pərim səni. İpək telim gülab ətri qoxuyub, qəlbim sənə eşq çələngi toxuyub, ürəyimi gözlərindən oxuyub, gəl üstümə öz eşqini saç görüm, aç dilimin düynünü, aç görüm. Demirəm ki, kədərim ol, ahım ol, günəşinəm, gözümdə mahım ol. Gəl ki, mənim sultanım ol, şahım ol, başımızda bu sevgini tac görüm. Aç dilimin dilini, aç görüm. Yad aparar, uzaq qoyma gözündən. Yanım gedim pərvanə tək gözündən. Əminsənsə, bir busə al üzümdən. Yox, yox, bir busə al, əminsənsə özündən. Yanağımda, dudağımda maç görüm. Aç dilimin dinini. Ha, bu laf ağ oldu da. Aç görüm. Çox... Ağatlı tək evimizə çapasan. Ağatlı tək evimizə çapasan, gəlib məndən bu yaz günü qapasan.
çətin mən tək vəfalı yar tapasan. Eş qoxunu ürəyimə sancı görüm. Aç dilimin dilini, aç görüm. Gözəl sənə məlul olsun. Alışıban yanıram mən. Ala gözlər süzləndə, ey canımdan usanıram mən. Hansı dağın baralısan, heyf bizdən aralısan. Ay zalim, sən də yardan yaralısan, baxışından sanıram mən. Kaşkı gözəl olmayaydın. Mənim adım Ələskərdir, adım dillərdə əzbərdir. Xalların dürr gövhər də sərrafıyam. Tanıram mən, dədə Ələskərdən mən. Alqışlayan, çox gözəl, super. Əlin yalar. Mən çox bəyəndim sizi. Həqiqi, çox bəyəndim sizi. Əlin yalar. İkinci nazilə səfərlidir, bəs də kifayətli çox sağ olun. Bir sözümü yekunlaşdım, dicilə aşıqını bağladı. Buyur, buyur, buyur. Deyirəm ki, yolun sizdə dayanmışam. Qismətinəm götür məni. Apar, bir görən olmasın, bu məkandan itir məni. Can, yox, itmə, itmə. Əla, doğrudan maraqlıdır, çox. Televiziya belə adamları xoşlayır. Bu qadın əsl televiziya adamıdır. Kompleksi yoxdur, görürsünüz. Ondan sonra şeirləri də çox gözəldir, mən sizə deyim, məntiqlidir, düzdür, başlayayım. O da bir sarkazm xarakterli, bir, məsələn, əyləncəli bir şeir idi. İmumu götürəndə mən sizi çox bəyəndim, çox sağ olmalıyım ki, tanış elədim bizi. Biz sizi dəvət eləyəcəyik tez-tez verilişimizdə. Yəni, sizi görməyimizə çox şad olardıq. İntiqam müəllimin tələbəsi, bu oğlan gitarist deyil, o balaca boy oğlan. Bu həm də deyil, gözəl müğənnidir. Və siz deyir, ona da qulaq asın, bir ona da qulaq asaq, onun da səsini eşidək. Buyurun. Kitarayla oxumaq istəyirsiniz? Buyurun. Aha. Vaxtımız çox azdır. Oxun görək, elə bir akapella oxun görək. Xəzərinin sinəsi gah zil, gah dəbəm olur. Yarpaqların güllərin niyə hərdən nəm olur? Səndən ayrı düşəndə könlüm dolu qəm olur. Səndən ayrı düşəndə könlüm dolu qəm olur. Qucağında Xəzərin yatıb dincələn Bakı. Qarı çizgin yağışı əyri köndələn Bakı. Yatıb dincələn Bakı, qarı çizgin yağışı, əyri köndələn Bakı. Bravo, bravo, 5-5. Çox sağ olun, təşəkkürlər. 5-5, balaca vaxt uşaqlara 5, yağlı 5 deyirdilər, ha. Yağlı geçir bir dənə 5, halaldır. Siz peşəkar müğənnisiniz, böyük səhnələrdə. Çox gözəl ifaçılarsınız. Allah sizdən razı olsun ki, bugün həqiqətən də bizim ruhumuzu oxşadınız. O deyir, qulağım pası təmizləm. Ada, sən yenə gəldin o çay gətirən oğlan. Gəl görüm. Dünən çay gətirib Lənkəranlan. Allah sənə can sağlı versin, çox sağ ol. Amma ki, bu çay bizə çox baxbaşa gəlib. Ada, iki gündür dünən daha şehir dedin də. Deyir, şehir deyirəm, mən mükəmməl. Şairə də burada olmağın, bax, burada çox yaxşı oldu. Merhaba. Bura gel, bura. Ay sağ ol. Biraz da bu yana. Sen de görün bize. Neçə yaşın var senin? 39. Evlisən? Subayım. Subaysan. Sen de benim kim dersen arvar kızla gelmiyor. Sana... Yok, kız istirdim bir tane alınma. Gelmez, kaçtı getirdim. Onun derdinden hala da. Gel onunla, eşk açıyor. 25 yıldır onun derdiyle, eşkiyle yaşıyorum. Canım. Evlenmemişim. Ay Allah. 25 yıldır diyelim onun eşkinden yaşarım, evlenmemişim deyir. Deyir, daş ürəkli insanları nə inərdin, ilah. Niyə bəyənmədi görən sənin buradan qız? Buradan Novosibirskə səslənirəm. Adam Novosibirsk yeridir. Burada sən deyir, biz duyğulanmışıq, mən sənə dərdimə... Buradan Novosibirskə səslənirəm. Ona qız ona görə qaçıb səndən. Orada yaşayır, orada yaşayır. Kız orada yaşayır. Kız orada yaşayır. Rus qızıydı. Yox, usta öldü, yox. Hə, kız oradaymış, nə var rəsiz? Sən oraya getmişdin. Getməmişim.
Və qızı harda görmüsən sən? Məktəb vaxtından sevirəm. Qız burada oxuyub, Azərbaycanda oxuyurdu. Aşıq olun, məktəb vaxtından. Qız ərə gedib? Bilmirəm. 25 ildir xəbər yoxdur, hələ də onu sevirsən. Bəli, onun eşqi ilə yaşayıram. Onun eşqi ilə yaşayır. Məkanı, yeri, yaşı yoxdur. 25 il bundan əvvəl sevir, indiyənə kimi də sevir. Deyəcəm şey. Hə, demək ki, sən bütün şeylərimi ona həsr edirsən. Bəli. Buyur, görək qız. Qız bəlkə... Eşq adamı ilhama gəlir. Təsadüfən, bəlkə baxır. Zəhmət olmasa bir dənə səs operatoruna xahiş edirəm, musiqini səsləndirsin. Yenə başladı musiqi. Adı biz başlasam... Musiqisiz şeir olmaz. Hədə düz deyir olur. Musiqisiz şeir... Hə, yaxşı, musiqini verir. Bülbülsüz gülə bənzər. Buyur. Bir dənə, zəhmət olmasa səsləndirsin. Əlləri əsir, sevgidəndir. Ay ki, siz bilirsiniz ki, bu kaprizi, musiqisi şey deyə bilmir. Bu musiqini hazırlayın da, əvvəlcədən də. Yazıq iki gündür. Buyur. Göz yumdu mənim halıma canan məni üzdü. Rəhmətmədi göz yaşıma hər an məni üzdü. Dəvət eləyib qəlb evimə verdim açarım. Fürsətdir deyib eylədi viran məni üzdü. Bu ahunu tutmaq niyyəti ilə çölə düşdüm. Getdi əməyim boşuna ceyran məni üzdü. Səhv eləyi bən könlümə həmdəm onu sandım. İndi başa düşdüm ki, bu nöqsan məni üzdü. Əfsus ki, bu qız şeytan imiş, cildə giribmiş. Ay Ramin, o şeytan qızı şeytan məni üzdü. Mənə bax, özün yazmışsan Ramin. Ay Ramin, o şeytan qızı şeytan məni üzdü. Ay halal, özün yazmışsan. Xeyr, deyirəm də, özün yazmışsan. Mən yazmışsan. Yox, özün yazmışsan. Əruzdur özdə, ha. Bədii qiraət ustasıyam, mən şeir yazmıram. Amca Azərbaycanın ən gözəl şeylərini səsləndirirəm.